Seçkilərdən sonra kütləvi informasiya vasitələrinin Amerika Birləşmiş Ştatlarının seçilmiş prezidenti elan etdiyi Joe Biden şəxsən ölkə daxilindəki qubernatorları ştatlarda məcburi maska taxılmasının tətbiq edilməsinə çağıracaq. Bu barədə NBC News məlumat yayıb. Bidenin seçki qərargahının sözçüsü kanala bildirib ki, yaxın günlərdə hər iki tərəfdən böyük şəhərlərin valilərini və bələdiyyə sədrlərini çağıraraq onları məcburi maskalar tətbiq etməyə təşviq edəcək. Bildirilir ki, qubernator imtina edərsə Biden ştatdakı bələdiyyə başçılarının yanına gedib onlardan bunu tətbiq etmələrini istəyəcək. Xatırladaq ki, Amerika Birləşmiş Ştatları aşkar edilmiş koronavirus infeksiyası sayına görə dünyada liderliyini qoruyur. Pandemiya başladığı gündən bəri ölkədə 10 milyondan çox insan virusa yoluxub, 243 mindən çox xəstə isə dünyasını dəyişib.